Abdullayev Maşallah Baba kişi oğlu 1950-ci il, may ayının 27-sində Göranboy rayonunun Kəpənəkçi kəndində anadan olub. 8-ci sinifədək bir saylı Göranboy şəhər orta məktəbində təhsil alıb. Sonra təhsilini Fəhlə Gənclər Məktəbində davam etdirir. 15 yaşlı Maşallah Abdullayev Göranboy Artizan Quyularının İstismarı İdarəsində işə düzəlir. Sonra isə Sumqayıt Alminium Zavodunda işləyir. 1969-cu ildə hərbi xidmətə çağırılır. O, 1971-ci ildə Kerç şəhərində ordudan təxris olunaraq Bakıya gəlir və neft daşlarında işə düzəlir. Maşallah Abdullayev 1973-cü ildə Bakı Bədən Tərbiyəsi Texnikumuna qəbul olunur və buranı müvəqqətiyyətlə bitirərək 1975-ci ildə təyinatla doğma rayonlarına, vaxtilə təhsil aldığı bir saylı orta məktəbə müəllim göndərilir. O, pedaqoji fəaliyyətə başladığı ilk gündən müəllimlərin və şagirdlərin dərin hörmətini qazanır. Yeniyetmələrin idmana həvəsini daha da artırır. Ermənilərin sıx yaşadıkları Qaraçınar, Mənəş, Erkək, Buzluqdan, Azərbaycanlılar yaşayan Zeyvə, Todan və digər kəndlərə basqınlar edilir, evlər yandırılır, günahsız insanlar əsir götürülürdü. Belə bir çətin məqamda el dərdi çəkən Maşallah Abdullayev sinəsini irəli verərək Göranboylu gəncləri bir yerə toplayır. Göranboy rayonunda erməni quldurlarına qarşı mübarizəyə başlayan ilk könüllü dəstələrin yaradılmasında onun xidməti əvəzsizdir. Bu dəstələrin batalyon şəklində formalaşmasında da onun böyük rolu olub. Keçmiş Şamiyan kəndinin erməni işğalçılarından təmizlənməsində Göranboyluların yazdığı qəhrəmanlıq sahnaməsinə onun adı həkk olunub. Göstərdiyi cəsarət qəhrəmanlıq onu həm yerlilərinin gözündə daha da ucaltdı. O, Respublika Ali Sovetinə deputat seçildi. Deputatlığı dövründə öz missiyasını bacarıqla yerinə yetirirdi. 1992-ci ildə Maşallah Abdullayeva daha bir çətin və məsuliyyəti vəzifə həvalə olundu. Həmin briqada tər-tər, Göranboy və Yevlax ərazilərinə nəzarət edirdi. Göranboy və Ağdərənin erməni işğalçılarından təmizlənməsində bu briqadanın əvəzsiz rolu olub. Mayor rütbəsinəcə yüksələn Maşallah Abdullayev 1992-ci ilin avqustundan 1993-cü ilin iyul ayına dək Göranboy rayon icra hakimiyyətinin başçısı vəzifəsində işləyib. Ailəlidir, bir övlad atasıdır. Azərbaycan Respublikası Prezidentinin 23 iyun 1992-ci il tarixli 6 saylı fərmanı ilə Abdullayev Maşallah Baba Kişioğluna Azərbaycanın milli qəhrəmanı adı verilib.